Onlar vətənin müdafiəsinə bu cür hazırlanır. Hər bir vətəndaşın milli ruhda böyüməsi, vətənpərvər olması və ən əsası vətənin keşiyində dayanmaq üçün nəzəri və təcrübə biliklərə malik olması əsas şərtlərdəndir. Bu bilik və bacarıqlar isə tədris müəssisələrində öyrədilir. Gənclərin çağırışa qədərki hazırlığı fənni bugün məhz bu istiqamətdə tədris edilir. Orta məktəblərdə olduğu kimi peşə liseylərində də bu fənnin tədrisinə xüsusi yer ayrılır. Müharibə şəraitində yaşayan ölkəmizin cəbhə rayonu olan Tovuzda isə xüsusən hərb sənədi dərindən öyrənilir. Tovuz Peşə Liseyi də tələbələrə nəzəri bilikləri mənimsətməklə yanaşı, əllərindəki əyani vəsaitlərlə şərti tapşırıqlar yerinə yetirib, döyüş anını əyani görürlər. Təhsil müəssisəsinin hərb müəllimi ehtiyatda olan kapitan Nizami Cəfərov tələbələrin bu fənni xüsusi mənimsəməsi üçün əlindən gələni edir. Bugün isə bu cür təlimlər əlamətdar günə düşüb. Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yarandığı günə təsadüf edib. Qurumun Tovuz rayon şöbəsinin rəisi mayor Ceyhun Əliyev də tələbələrin göstərdiyi bilik və bacarıqları yaxından izləyib, onlara gələcək əskəri həyatlarında uğur arzu edib, vətənin keşiyində mətin dayanmağı tövsiyə edib. Tələbələrin bugünkü dərsi tank əleyhinə minalar və düşmənin canlı qüvvəsini məhv etmək üçün qumbara atışlarını icra etməkdən ibarət olub. Bununla yanaşı tirdən yaxın məsafəyə atışlar da icra edilib. Eyni zamanda müxtəlif xəndəklər qazılıb və şərti düşmənin zirehli texnika və canlı qüvvəsini zərərsizləşdirmək yolları öyrədilib. Həmçinin ehtiyatda olan hərbçilər də döyüş zamanı gördüklərini tələbələrlə bölüşüb, onlara ani bir səhvin və yanlış verilən qərarın məğlubiyyət və ölümlə nəticələnəcəyini izah ediblər. Bilik və bacarıqlarını daha qabarıq və səlis nümayiş etdirən tələbələrə fəxri fərman və müxtəlif hədiyyələr təqdim edilib. Daha sonra tələbələr müxtəlif qruplara bölünüb, hər bir qrupun adı isə bir şəhidin adı ilə bağlı olub. Yarışın ən maraqlı tərəflərindən biri də tələbələrin məlumat lövhəsinə yazdığı şüarlar olub. Onlar qeyd ediblər ki, bu yarışda uduzan yoxdur, qalib vətəndir. Orduda xidmət etmək hər bir gəncin şərəf və borcudur. Vətən sərhəddən başlayır. Ən güclü silah vətənpərvərlikdir. Qəhrəman olmaya bilərsən, lakin layiqli vətəndaş olmalısan. Bəs sən vətən üçün nə etmisən? Qarabağ bizi çağırır. Tovuz Peşə Liseyinin çağırışa qədər hazırlıq rəhbəri kapitan Cəfərov. Bugünkü tədbirimiz vətənin müdafiəsinə hazıram devizi altında keçirilir. Məqsəd tələbələrimizin gələcək əskəri xidmətlərində yaxşı vətən müdafiəçiləri olmaqdır. İndən hərbi xidmətə sirlərini nə qədər yiyələnsələr, silahla, sursatla davranma qaydalarını bilsələr, əskəri xidmətləri də bir o qədər yaxşı olar və yaxşı vətən müdafiəçilər olar. Əsas məqsədimiz gələcək bunların çağırışa qədər ki hazırlıqlarında bu biliklərə yiyələnmək və yaxşı əskər olmalarıdır. Komandalarımız 7 komanda var. Komandalarımızın adları milli qəhrəmanlarımızın adları ilədir. Mübariz İbrahimovdur, Çingiz Mustafayevdir, Tovuzun milli qəhrəmanları Naq Nəsiroğlu, Qasım Rızayevdir, Çingiz Qurbanovun adları ilə bağlıdır. Silah növrələrimiz liseyin arasında olan adi pnevmatik tir tüfəngləridir. Hədəflərimiz deməli tanka qumbara atmadır. Hədəfə qumbar atmadı səngərdən. Bir də əskərlərin qaçaraq müəyyən belə də güc altında, təzyiq altında hədəflər düzgün vurma qaydaları, sürünmək və aleyhqaz geyinib 100 metrə qaçışdı. Tovuz Peşə Liseyinin direktoru Tanrıverdi Məmmədoğlu. Bugünkü tədbirimiz səfərbərlik və hərbi xidmət üzrə dövlət xidmətinin yaranmasının 8-ci il dövrünə həsr olunub. Əsas tədbirin keçirilməsində məqsəd hər bir gəncimizin səfərbərlik xidmətinə hazır olması, gələcəkdə hərbi xidmətə getdiyi zaman bütün hərbi sahələr üzrə olan təlimatların öyrənilməsidir. Bu münasibətlə Tovuz Peşə Liseyinin kollektiv adından hərbi xidmətçilərinin hər birini səmimi qəlbdən təbrik edirəm. Gələcək işlərində olan müvəffəqiyyətlər arzulayıram.